Salam. İncəsənətin ən maraqlı simaları ilə yaxından tanış olmaq istəyirsinizsə, ekrana yaxın əyləşin. Sənətkarın izi ilə efirdədir. Sərdar Fərəcov bu ad istər estrada ifaçılarına, istərsə də teatr aktyorlarına yaxşı tanışdı. O, bizə məlum olan bir çox məşhur ifaların bəstəkarıdır. Sərdar Fərəcovun yaradıcılığındakı önəmli hadisələrdən biri də görkəmli bəstəkar Üzeyir Hacıbəylinin adı ilə bağlıdır. Bəstəkar bir neçə il öncə itmiş Şeyx Sənəm Muğam operasını bərpa edib. Daha bir unudulmuş musiqi nümunəsi, Üzeyir Hacıbəylinin Şah Abbas və Xurşud Banu operasını Sərdar Fərəcov böyük məmnuniyyətlə ifa edir. Çünki əsərin hər səslənişi onu yenidən həyata qaytarır. Üzeyir bəyin onlarla bu cür bəstəsinə yeni həyat verən Sərdar müəllim son bərpa işini 4-cü Beynəlxalq Musiqi Festivalında təqdim etdi. Şeyx Sənəm Muğam operası haqda bəstəkar çoxdan düşünürdü. Nəhayət, keçən il o operanın müasir ifaçıları hesablanan yeni partiturasını yaratdı. Beləliklə, 103 il sonra Şeyx Sənəm yenidən səhnəyə qalxdı. Dərviş ilindən öncə muzeyə verilən arxiv materialları arasında Şeyx Sənəm operasının 9-cu ilə aid olan librettonun əlyazısı gəldi, əlimizə düşdü. Və bu əlyazını tədqiq edərkən, yəni o ərəb hərfləri ilə yazılmışdı, ərəb əlifbası ilə, onu latına çevirdik bir tədqiqatçının köməyi ilə və sonradan onu öyrənərək bəzi musiqilərin izinə düşə bildi. Ömrünün 30 ilindən çoxunu musiqiyə həsr edən Sərdar Fərəcov deyir ki, bərpa zamanı Üzeyir Hacıbəylinin bu dövrə aid məktubları ilə tanış olub. Mətbuatdakı tarixi məqalələri və digər mənbələri araşdırıb. Bu il o eyni zamanda Üzeyir bəyin kontempo ansamblu üçün Azərbaycan çölləri əsərini bərpa edib. Görünür, bəstəkarlığı olan bu böyük sevginin kökündə mübarizə duyğusu dayanır. Çünki bəstəkar sənəti çətinliyinə görə sevir. O qələmi ilə əvvəlcə musiqi, sonra isə şeir yazır. Şeir yazmaq da, musiqi bəstələmək arzusu da elə yeni yetməlik vaxtlarından başladı məndə. Çox gizlədirdim ki, bunu heç kim bilməsin. Ancaq eşidəndə ki, mənim bir məktəb yoldaşım Bakıdakı Pionerlər evində Ədəbiyyat Dərneyinə gedir, mən də ona qoşuldum. Şeirlərim ancaq mənim özümə aid olur. Yaxın dostuma da deyə bilmədiyimi kağıza deyirəm və beləliklə də şeirlər yazılır. Mən fikirləşirəm ki, gözəl şeir elə özü musiqidir. Elə şeirlər var ki, mən onlara musiqi yaza bilmirəm. Onların elə şeir kimi mənə verdiyi zövq bəs eləyir. Şeirlərindən fərqli olaraq, bəstələrində Sərdar müəllim daha çox tarixi mövzulara müraciət edir. Şah İsmail Xətai simfoniyası, Dədə Qorqud oratoriyası, Nizaminin xatirəsinə qəsidə əsərləri bəstəkarın incə musiqi duyumundan xəbər verir. Bu ustalıq Asəf Zeynalı adına musiqi texnikumunda, fərdi məşğalələrdə və nəhayət konservatoriyada Xəyyam Mirzəzadənin sinfində qazanılıb. Konservatoriya illərində də mənim uğurlu əsərlərim oldu, hətta bəziləri o zaman müxtəlif festivallarda, müsabiqələrdə də seçildi. Ən önəmlisi o idi ki, konservatoriyanın son kursunda bəstələdiyim birinci simfoniya bir il keçdikdən sonra Moskvada Ümumi İttifaq müsabiqədə laureat diplomu qazandı. Sərdar Fərəcov 30 ilə yaxındır ki, Üzeyir Hacıbəylinin ev muzeyinin rəhbəridir. Hər daşında musiqi duyulan bu məkan Sərdar müəllimi sənətinin tarixinə daha da yaxınlaşdırır. Bəstəkar hələ 1986-cı ildə Üzeyir bəyin Azərbaycan marşı, yəni himnimiz və digər məşhur əsərlərinə bir neçə məqalə həsr edib. Sərdar müəllim rejissor Hüseynağa Atakişiyevin 30-a yaxın tamaşasına musiqi bəstələyib. Şekspirin Tədbirə qarşı tədbir əsərinə musical yazıb. Uzun müddət musiqili komediya, akademik milli dram və bölgə teatrlarında çalışan bəstəkarın səhnədə məhəbbət,
Şəhərdə manyak var tamaşaları bugün də repertuardadır. Sərdar Fərəcov eyni zamanda Ər və Arvad tamaşasının musiqilərinə quruluş verib. İndi də əsərin nəşri üzərində çalışır. Bəstəkar deyir ki, il başlayandan ona teatrlardan 4 təklif gəlib. Amma iş masasında hələ ki sadəcə bir opera və bir balet var. Operada da Qorqud mövzusunda olacaqdır. Balet də bizim tarixi bir zamana, çox da uzaq olmayan bir keçmişimizlə bağlıdır. Nə üçün konkretləşdirmirəm ki, yenə deyirəm, bitməmiş əsər haqqında danışmaq sən bəstəkar üçün yaxşı deyil. Daha sonra isə bir antik dövrə aid olan bir material da necə deyirlər, mənim stolumun üstündədir. Maraqlıdır ki, bəstəkarın işlədiyi yeganə film də tarixi mövzudadır. O, Cavad Xan filminə musiqi yazıb. Sərdar müəllim estrada dinləyicilərinin də zövqünə bələddir. Çünki bu sahədə də uzun illik iş təcrübəsi var. Onun lirik bəstələri və öz şeirlərinə yazdığı mahnılar Flora Kərimova, Xanım Qafarova, Elxan Əhədzadə kimi tanımış ifaçıların repertuarındadır. Yağış yağır, yağış, sular axır, axır. Sənsiz qəlbim necə darıxır bilsən. Qeyd edək ki, Sərdar Fərəcov onlarla süita və operanın, musiqi tarixinin öyrənilməsində xüsusi yeri olan məqalələrin müəllifidir. Onun əsərləri dəfələrlə Avropa və Amerikada, müxtəlif orkestrlərin ifasında səslənib. Filmlərdə əsl problemlərdən biri də cütlüklər bir-birinə yaraşmayanda meydana gəlir. Həmidə Ömərova buna görə rejissor danlığına da düçar olub. Xalq artisti 1980-ci ildə lentə alınan Yol Əhvalatı filminin pərdə arxası məqamlarını komandamıza açıqladı. Şirbalanın məhəbbətini yaxından tanıyın. Bir noxma sən deyək. Noxuz, nə yemiş? Onun üçün kino, hava və su qədər vacibdir. Xalq artisti Həmidə Ömərova həyatını həsr etdiyi sahənin peşəkarlarındandır. Bir çox məşhur Azərbaycan filmlərinin unudulmaz siması sənətkar tamaşaçıları üçün danışdır. Kinoya mən Moskva Kinematografiya İnstitutunu qutarandan sonra gəlmişəm və dərhal iki filmə dəvət edib. Oktay Mirqasımov anlamaq istəyirəm iki seriyalı filminə. Bədii televiziya filmində Çinara obrazına, Profesor qızına. Və Fikrət Əliyev Qızıl Uçurum filmində Şəfiqə obrazına məni çağırıb. Həmidə xanım peşəkar kino işinə gənc ikən gəlir. Nizami, Qorxma mən səninləyəm, Babamızın babasının babası, Uzun ömrün akordları, Şirbalanın məhəbbəti və onlarla belə müxtəlif filmlərdə baş rolları ifa edir. Çox sağ ol. Əyləş, dünyanı alsam sənin üçün, vallahi ürəyim ürtüməz. Hələ sənə şad bir xəbər də verəcəyəm. Nə xəbər? Analığın deyir ki, mən köçüm bacım gilə. Deməli, o bir otaqlı mənzili verir bizə. Həmidə xanımı daha çox macera, komediya janrında filmlərdə görürük. Bu, onun gənclik həvəsi idi. Hazırda isə aktrisa psixoloji triller janrlı filmlərə üstünlük verir. Bu yaxınlarda mən bir trillərə dəvət aldım. Gənc rejissor Nicat Qafuroğlu çəkir o öz romanı əsasında, Ultionis. Və o həmin filmdə mənim üçün tamam başqa bir rol nəzərdə tutulmuşdu. Mən ssenari ilə tanış olandan sonra xahiş elədim rejissordan ki, direktor obrazını oynamaq istəyirəm. Film çəkilişləri zamanı baş verən maraqlı və unudulmaz hadisələr hər bir aktyorun yaddaşında iz salır. Belə yumor dolu xatirələr çəkiliş meydançasında da Həmidə xanımdan da yan ötməyib. Yol Əhvalatı filmində o ki, o tərəf müqabilim, Vaxtang Pançulidze boyca məndən çox balaca idi. Biz yanaşı duranda onun başı mənim çiynimə dəyirdi. İndi biz məhəbbət səhnəsini çəkirik. Bakının köhnə məhəllələrin birində heç vaxt yadımdan çıxmaz. Deməli, o səhnədir ki, oğlan mənə elan eləyir məhəbbətini. Və bu an Teymur Bəkizadə gördü ki, rəhmətli rejissorumuz gördü ki, oğlan məndən çox balaca görsənir, kadrda gülməli alınır. Və götürdü, oğlanı məndən bir hündür eləmək üçün altına bu boyda daş qoydu. Oğlanı çıxartdı daşın üstünə, Vaxtangı.
İndi bu mənə deyəndə ki, mən elçilərimi göndərirəm. Mənə də deyir ki, rejissor, həmi də utan başımı salırsan aşağı güyə tanırsan. Mən də o utancaqlığı oynamaq üçün təbii ki, başımı salıram aşağı və görəndə ki, bunun ayaqları, krasovkaları daşın üstündədir. Mənə iş qalam eləyir ki, daşın üstündə çıxardıblar ki, oğlan məni istər-istəməz gülmək tuturdu. Atan nə vaxt gələcək? Sabah yox, biri gün. Açın, açın, belə olacaq. Axı, nəyi? Bilirsən, nənəmin də səndən yaman xoşu gəlir. Bilirəm. Yaş, Mustafa, mən gedim. Bu vaxta qədər 50-yə yaxın filmdə rol ifa edən sənətkar bir çox tanınmış aktyorlarla tərəf müqabili olub. Onlar arasında görkəmli ifaçı Müslüm Maqamayev də var. Mərhum sənətkarla Nizami filmində eyni səhnələri bölüşən Həmidə xanım filmin çəkilişi haqda ürək dolusu danışır. Mənim çox tərəf müqabillərim olub və onlardan biri çox unudulmaz, böyük sənətkarımız, xalqımızın fəxri, bizim fəxrimiz Müslüm Maqamayevdə. O ilə bir yerdə Nizami filmində çəkilmişəm, İldar Quliyevin filmində. Bu tarixi filmdə mən heç vaxt unutmaram. Bizim onunla ilk çəkilişimiz pavilyonda idi və mən onda Afaq obrazında öz dərdimi danışırdım ki, belə olub, öz acı taleyindən etiraf eləyir Afaq Nizamiyə. O çəkilişdən sonra Müslüm Maqamayev mənə yaxınlaşdı, əlimi sıxdı, dedi ki, çox sağ ol. O qədər səmimi ilə oynadın ki, özümü bir anlığa Nizami Gəncəvi hiss elədim. Tənhalıq fikrinə düşdüm, tənhalıq. Dərk etdin Gəncəvi, çəkildin kəndə, xərabəyə. Həmidə Ömərovanın bir reallaşmamış istəyi var. Öz yazdığı ssenari əsasında film çəkmək. 30 seriyalı bir film serialdır. İndi ssenari hazırdır, tam hazırdır. Özdə tanıdığım aktrisalar, yəni tanımış aktrisalar haqqındadır bu ssenari. Orada mənim anamın da rolu var idi. O unikal bir obraz idi, o qadın obrazı, ana obrazı. Mən o obrazı nəzərə tutmuşam. Bizim bir aktrisamız var, populyar bir aktrisamız. Onun üçün, heyf ki, anam bu yaxınlarda dünyasını dəyişdi. Və mən o tamam başqa cür nəzərdə tutmuşdum onun finalını, amma anamın ölümü mənim planımı dəyişdirdi və bir qədər oca ssenaridə mən dəyişikliklər gətirəcəyim. Həmidə xanım deyir ki, yaradıcılığının ilk illərində anası onun aktrisa olmasına etiraz etsə də, sonralar qızının istedadı onun fikrini dəyişdirir. Xalqın sevimli aktrisasına çevrilmiş Həmidə Ömərova şübhəsiz ki, valideynlərinin də fəxri idi. Atasının iki misrasını aktrisa heç zaman unutmayacaq. Haradasa itirib axtarsaz məni, mən bilin ki, sağam, küskün Həmidənin qanındayam. Və salam. Bütün rənglərin bir müəllifi var, təbiət. Hər yeni çalarsa, fəsillər dəyişərkən yaranır. Bu yeni çalardan insanlara da pay düşür. Onların ovqatına, hətta yaradıcı dünyalarına da təsirsiz ötüşmür. Biz isə əsərləri ilə fəsillərə də meydan oxuyan sənət fədaisindən danışacaq. Qonağımız daşlara həyat verən heykəltaraş Ömər Eldarovdur. Heykəltaraşlıq onun üçün havadır, sudur. Ömrünü gil və emalatxanasız təsəvvür etməyən xalq rəssamı Ömər Eldarov zirvəyə dəyə olan bir heykəltaraş ömrünü təfərrüatları ilə sənətkərə danışdı. 5 yaşda məşğulum bu sənətlə, uşaq vaxtında. Ona görə mənim üçün heykəltaraşlıq bu hava, su, bilmirəm, onsuz mən yaşaya bilməyəm. Bəlkə də Ömər Eldarovun sənət uğurlarının kökündə elə bu iddia durur. Rəssamlığı ilk dəfə Bakıda, sonra isə Leningradda rəngkarlıq, heykəltaraşlıq və memarlıq institutunda öyrənən sənətkar əsərlərini ilk dəfə 1946-cı ildə nümayişə çıxarıb. Qısa bir zaman kəsiyində onun işləri dünyanın ən məşhur sərgi qalereyalarından yol tapır. Sənətkarın əl işlərinin ən böyük muzeyi isə Bakıdır. Paytaxtı bəzəyən əksər heykəllərdə Ömər Eldarovun əl izi var. Qusen Cəvid. Orada
çok mürekkep kompozisyonu. Onun filosofya, felsefede fikri biraz var. Ben çalışmışım, olsun. Orada, ona göre orada çok personaj var. Özü kompozisyon, texniki tərəfdən, hər tərəfdən biraz axırdı. Hüseyin Cavid kimi Füzuli, Niyazi, Üzeyir Hacıbəyli və digər məşhur sənətkarların Bakıda ucalan heykəlləri Ömər Eldarovun əl işidir. Amma onun əsərlərinin hər kəs üçün beləcə açıq nümayişdə olduğu yer təkcə Bakı deyil. Siyahını Qars, Sevastopol, Ankara və digər şəhərlərlə artırmaq olar. Dəfn olundan sonra bir gün keçib biz gəlmişik o yerə, danışmışıq prezidentlə necə, nə olacaq. Ondan sonra mən başlamışım layihə yaratmaq. Layihədə əsas mənim fikrim necə idi? O vaxt, o il, o qədər gül ora, qızıl gül gətiriblər vaqonla. Cəmaat gəliblər, gətiriblər. Bu mənim mövzu olub. Mən hələ istədim bu daşdan, bu güllər onun ayağının altında olsunlar. O daş, parfir daş, çox bəlk daşdır, qırmızı daş. Onlarla mən bir neçə güllər orada, amma belə bu güllər torpaqdan gəlir ora. Ömər Eldarovun əl işləri bir çox görkəmli insanın xatirəsinə bədiləşdirir. Bunlar arasında Ulu Öndər Heydər Əliyevin heykəlini xüsusilə qeyd etməliyik. Ömər müəllim bu gün də özünü sənətə verib. Qocaman heykəltaraş işini tam yekunlaşdırmadan onun haqqında danışmağı xoşlamır. Bununla da sənətsevərləri intizarda saxlayır. Nə qədər peşəkar olsa da Ömər Eldarovu heyrətləndirən əl işləri də az deyil. Tələbələr hər ixtisasda o qədər talantlı tələbələr var, qəbiliyyətli. Çox, çox, çox talantlı uşaqlar var. Mən bir belə olur, mən baxıram işə, görürüm, yox, mən belə işə işləyə bilməyəcəm. Ömər Eldarov yaradıcılıqla yanaşı 1958-1968-ci illərdə Rəssamlar İttifaqının katibliyinə üzv seçilib. 1970-ci ildə isə o, Əsəri Rəssamlıq Akademiyasının heykəltaraşlıq üzrə Bakıda yaradıcılıq emalatxanasının rəhbəri təyin edilib. Bir müddət deputat kimi çalışıb. Hazırda Rəssamlıq Akademiyasının rektor vəzifəsində çalışır. Xidmətlərinə görə İstiqlal ordeni ilə təltif olunub. İzi ilə getdiyimiz daha bir sənətkar Vüsal Qaraqaşlıdır. O bizə xüsusi olaraq hazırladığı suyu və boyaları göstərdi. Rəssam fırçanı əlinə aldıqdan sonra məsələnin nə yerdə olduğu aydın oldu. Ebru sənəti bütün gözəlliyi ilə qarşınızdadır. Boya ehtiyatlı hərəkətlərlə su üzərinə damızdırılır və bir zərif toxunuşla naxış meydana gəlir. Öz ruh aləmini suda əks etdirən Vüsal Qaraqaşlı gördüyü maraqlı iş haqqında danışır. Su üzərində süzülən rənglərin yaratdığı təkrarsız rəsm əsərlərinə Ebru adı verilib. Qədim bəzəmə sənətinin tarixi təxminən Çağatay dövründən təsadüf edir. Çağatay dilində ebrə sözü damara bənzər deməkdir. Çünki ebruda su üzərində yaranan naxışların şəkli damara bənzəyir. Ona görə də ebrə sözündən gəlib bu sənət. Bunun üçün də sənət tarixçiləri təxmin edirlər ki, bu sənətin kökü elə Çağatay türklərdən gəlir. Təxminən orta əsrlərdə yaranmışdı bu sənət. Azərbaycanda da bu sənət sevilib, yəni tətbiq edilib bu sənət. Hətta belə bir məlumat da var ki, Nizami Gəncəvi özü də bu sənətlə məşğul olmuşdur. Öz işinin ustası olan Vüsal Qaraqaşlı Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində təhsil alıb. Daha sonra Türkiyə Mimar Sinan Universitetində magistr təhsil alıb. Rəssamın Ebru-ya olan marağı hələ Bakıda təhsil alarkən yaranıb. Müsahibim bildirdi ki, bu işə başlayarkən insan mənəvi baxımdan hazırlıqlı olmalıdır. Qısa zamanda nəticə əldə etmək mümkün olsa da, zirvəyə çatmaq üçün çox çalışmaq lazımdır. Ebru sənətində orada iki iradə var. Həm sənətkarın iradəsi var, həm də ki, o damcının ora məhz belə düşüb, belə şəkil almaq kimi bir iradənin də Allahın iradəsidir. O da bir
Küllü iradə deyirlər ona, bizdə nasıl deyil. Bu sənət təbii materiallar əsasında reallaşır. Bu da hazırlanan rəsmin ömrünü uzadır. İstifadə olunan rənglər də müxtəlifdir. Fon rəngləri üzərində işlənən naxışların bilinməsi üçün daha açıq olmalıdır. Çiçək boyalarının rəngi isə əksinə daha tünd olur. Mənəviyyatı zənginləşdirən sənət əsərinin hazırlanma prosesinə nəzər salaq. Suyunu hazırlamaq üçün 50 növ vasitədən istifadə eləmək olar, müxtəlif. Hal-hazırda bu istifadə olunan dəniz yosunundandır. Yosundan bir toz hazırlanır, o tozla da su qarışdırılır, olur belə qatı, yapışqan bir su. Boyalara öd qatılır, malqaranın, deməli, qaraciyərinin altında öd kisəsi var, onun suyudur. Ödün tərkibində turşu var. Bu turşu da öddə boyalara qatılır ki, incəlsin həmin o turşu, incəlsin boyaları ki, suyun üzərində yayılsın, həm də bir-birinə qarışmasın. Ebruda boyalar bir-birinə qarışmır. Fırçalar at quyruğundan hazırlanır. Niyə at quyruğundan? Çünki buradan boyalar rahat süzülür suyun üzərinə. Bir də ki, bakteriya toplamır, yəni burada çürümə prosesi getmir. Budağı da istifadə olunur qızılgül budağından. Çünki həm elastikdir, həm də dözümlüdür. Eyni zamanda da simbolik bir mənası var. Qızılgül İslamda Peyğəmbərimizin simvolıdır. Rəssam bildirdi ki, rəsmin istənilən nəticə verməsi üçün materialların keyfiyyəti önəmlidir. Onu da qeyd edək ki, hazırladığınız ebrunun yaxşı alınması üçün əhvalınız da yaxşı olmalıdır. Çünki su həssasdır, o mənfiliyi sevmir. Misal Qaraqaşlı onu da bildirdi ki, ebrunun hazırlandığı otaq temperaturu 18-22 dərəcədən çox olmamalıdır. Səbir tələb edən və səbir öyrədən sənət həm də art terapiyadır. İnsana böyük təsir olan bu sənət ruhi sakitliyi gətirir. Misal Qaraqaşlı Miras İctimai Birliyinin nəzdində fəaliyyət göstərən Ebru kursları üzrə dərs deyir. Rəssamın bildirdiyinə görə bu sənətə maraq böyüdü və öyrənilməsində heç bir yaş məhdudiyyəti yoxdur. İnsanın mənəvi aləminin su üzərində təzahür olan Ebru sənətini hər kəs öyrənə bilər. Yaradıcılığı ilə nəfəs alan şəxsləri növbəti həftədə bizdə izləyin. Çünki biz sənətkarların izi ilə gedirik.